atının əbədiləşdirilməsi üçün açılmış bulağın, yaradılmış bulağın asılısında iştirak edirik. Onlar haqqında, ümumiyyətlə bütün şəhidlərimizin qəhrəmanlığı haqqında danışmaqla qurtarmaq olmur. Yəni, çox sözlər danışmaq olar, çox sözlərin, onların igidliyinin qəhrəmanlığı elə bir dərəcədədir ki, heç birə sığmaz bir dərəcədədir. Yəni, deməklə, yazmaqla qurtarmaq olmur. Mən icazə verərdiniz şəhidimizin, hərçiz şəhidimizin anasına Demokratik Cəmiyyətin İnkişafına Yardım İctimai Birliyi tərəfindən hazırlanmış təşəkkürlə mən təqdim edim və eyni zamanda şəhidimiz Orxanın həyat yoldaşı bizim Demokratik Cəmiyyətin İnkişafına Yardım İctimai Birliyi Zeynalabdin Tarıyev qəsəbəsi üzrə ərazi sərgisi və onun vəsiqəsini təqdim etmək istəyirəm. Sizin evladınız, tək sizin evladınızdır, yuxamızın evladınızdır, yuxamızın qardaşıdır. Siz şəhid anaları bütün Azərbaycan xanımlarına, gələcək anaların hamısına örnək olduğunuz üçün belə bir evlatlar yetişdirir. Və eyni zamanda həmin sözlərdə sizə də aid deyir. Çox sağ ol, təşəkkür edirəm. Kimin nə əziyyəti başlasa var. Mən bu vəsiqəni də Könül xanıma təqdim edirəm. Buyurun Könül xanım. Təşəkkür edirəm, hamının qarşısında baş edirəm, bütün şəhid ailələrinin qarşısında baş edirəm. Çox sağ olun, çox sağ olun. Çox sağ olun, Əli müəllim, təşəkkür edirik.